Son vaxtlar redaksiyamıza daxil olan şikayət zəngilərinin əksəriyyəti demək olar ki, nəqliyyat müfəttişləri ilə bağlıdır. Həftə ərzində apardığımız araşdırma bu sahədə həqiqətən də özbaşınalığın hökm sürdüyünü üzə çıxardı. Sürücüyə qarşı güc tətbiq etmək, sənədi müsadirə etmək və s. qanunsuzluqlar. Bunlar anlamırlar ki, vətəndaşa qarşı belə davranış birbaşa cinayət məsuliyyəti deməkdir. Görünür, kiməsə arxayındılar. İman Əhmədov sürücüdür. Taksi fəaliyyəti ilə məşğul olmasa da özünün dediyi kimi işə gedəndə təmənnasız olaraq yoldan bəzi adamları da avtomobilinə mindirir. Deyir savabdır. Nə olar ki, həmin yolu onsuz da gedirəmsə, yolumun üstündə onları da götürsəm Allaha da xoş gedər. Amma nədənsə bu xeyirxahlıq bəzilərinə xoş getmir. Onun sözlərinə görə Nəqliyyat Departamentinin işçiləri ona gün verib işıq vermir. Günlərin bir günündə isə İman onların əlini düşür, özü də necə. Yaxın adamı getmişdim avtovaza düşürməyə. Gəldim, dayandım, töküşlə 5-6 nəfəsimə sənət, ora-bura, o kimi başladılar maşını dağıtmağa. O kimi biraz ağırlaşdım, maşını təpizlədilər, maşın 3 günündə. Sürücü bu hadisədən bir neçə gün əvvəl digər bir sürücüyə qarşı edilən kobud rəftarı da telefonunun yaddaşına köçürə bilmişdi. İman Əhmədovun qanunsuz taksi fəaliyyəti ilə məşğul olub olmamasını, eləcə də avtomobilinin məhz Nəqliyyat Departamenti işçiləri tərəfindən əzilməsi və sənədlərinin alınması anını görmədiyimiz üçün sözsüz kimisə günahlandırmağımız düzgün olmazdı. Ancaq bizi inandırmağa çalışırdı ki, onların dayandıqları yerdə çox yox, yarım saat müşahidə aparsaq, inanılmaz görüntülərin şahidi ola bilərik. Ona görə də şərti olaraq belə bir vəziyyəti yarada biləcəyinə bizi inandırdı. Belə ki, şərti sərnişinlə yol kənarında avtomobili saxladı. Bundan əvvəlsə dəqiqlik üçün qeyd edim ki, kameramız həmin anları digər bir taksidə anbaan görüntüləyirdi. İlk olaraq mülki geyimdə olan bu şəxs avtomobilə yaxınlaşır. Gizlincə taksi şahmatını avtomobilin üzərinə qoyan həmin şəxsi daha bir neçə nəfər də tək qoymur. Sanki ovuna yaxınlaşırmış kimi sakit hərəkət edən bu şəxslər əvvəl bir nəfər idisə, bir neçə saniyə sonra 4, daha sonra isə 6 nəfər oldu. Sürücüdən istədiklərini ala bilməyincə isə qol gücünü işə saldılar. Diqqətlə baxsaz görərsiniz ki, bir nəfər yanında oturub əl-qolunu tutub, digər 2 nəfər isə boğazından tutaraq ona fiziki güc göstərir. Ətraflarında jurnalistlərin olduğundan bixəbər olan bu mülki geyimdə olan gənclər bizi görən kimi qaçmağa başladılar. Yəqin etdiklərinin qanuna zidd olduqlarını bilirdilər. Siz nə edirsiniz burada qardaşım? Nə işlə məşğulsunuz burada? Nə işlə məşğulsunuz burada? Ha, nə edirsiniz burada? Siz kimsiz cümlətlər? Siz kimsiz? Kimsiz? Gəl bura qardaş, gəl bura. Gəl bura! Kimsiniz? Siz kimsiniz? Ümumiyyətlə, haran işlərsiniz? Haran işlərsiniz? Haran işlərsiniz? Bir dənə gidək, avtomobil əvədir. Siz nə edirsiniz o? Nə edirsiniz ondan? Heç də. Yox, nə edirsiniz? Adınız hamı yazır, kimdir ki, haran işlərsiniz? Haran işlərsiniz? Bir dənə avtomobil əvədir. Bir dənə avtomobil əvədir. Qardaş, elədiklərinə bax. Siz döyürdünüz ha, döyürdünüz. Niyə vururdunuz? Bax, hal-hazırda elədiyi şeylər. Bu 2 nəfər isə özünü elə aparır ki, sanki heç nədən xəbərləri yoxdur. Yox, mən getmişim görünən məsələdir içəridə, qapını çalışıram. Sən işçi deyildin? Yox, mən qıraqdan. Niyə vururdular bəs orada? Mən heç kim görməmişim orada yəni. Sən xəbərin yoxdur da? Sən oradaydın axı? Yox, orada deyil. Mən elə belə ona yaxınlaşdı, gördüm, qırırlar bir-birini, yuxarı çıxırdım, onlara baxdım. Mən kömək eləmərəm, heç ala. Mən onlardan döyürəm. 100%. Sürücü İman Əhmədov deyir ki, həmin şəxslər ondan elə özlərinin dili ilə desək, nəmər istəyirdilər. Zordan sənədlərin bu günə indi qoydular. O bir sənədlər pis gündəydi, bunu götürməmişlər keçən dəfə. Bu da icbari sığortadır, etibarnamədir. Bax, bunu da bu dəqiqə bu günə saldılar bunu. Daha bir fakt isə Neftçilər metrosunun yaxınlığında baş vermişdi. Belə ki, sürücü Yusif Murtuzov sənədlərinin qaydasında olmasına baxmayaraq, Nəqliyyat Departamenti işçilərinin ondan rüşvət tələb etdiyini deyir. Özünüzü təqdim edin, niyə qaçırsınız? Niyə qaçırsınız? Nə istəyirsiniz? Niyə qaçırsınız? Bir dəqiqə, niyə qaçırsınız? Niyə qaçırsınız? Adın familiyanı istəyir. Qaçmayın da. Bizdən nə istəyirdilər? Bizdən pul istəyirdilər. Nə qədər pul istəyirdilər? Deyir ki, saxlayır hörmətimizə elə get. Nə qədər istəyirdilər? Hələ pul danışmamışdır. Onlara ünvanladığımız suallar da sözsüz ki, cavabsız qaldı. Nə desinlər axı? Bir müddət öncə isə taksi sürücüsü Orxan Məmmədova xəsarət yetirilməsi, Sabirabad sakini Qəşəm Məmmədova və Nəsimi adlı bu gəncə qarşı isə fiziki təzyiq göstərmələri barədə kadrlar təqdim etmişdi. Bir ayda 30 manat bizə pul verməlisən, o dəymirik, daha onda işlədir. Dedim, imkanım yoxdur mənim. 410 manat pulumu dedim, hamısını, vayini biletim, şəxsiyyət vəzifəm, hamısını götürər getdirər. Mənə rüşvət
Çıxartdım 10 manat verdim. Deyir ki, yox, 20 manat verməlisən. Dedim, adınızı təqdim edin, demədi adını. Söz deyən kimi deyirlər, səsini çıxartmasan vurarım. Bütün hallarda da əməkdaşlar kamera görən kimi nədənsə sadəcə qaçmağa üstünlük verirlər. Sürücülər deyir, bir il qədimdən onların departament işçilərini görən gözləri yoxdur. Bakı şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Baqif Əsədov deyir ki, sürücülərin sənədlərinin müsadirə edilməsi birbaşa qanuna ziddir. Hətta yol polisi əməkdaşı sürücünün etdiyi xətaya görə sənədlərini alıb onun haqqında protokol yaza bilər. Lakin bundan sonra sürücünün sənədləri onun özünə qaytarılmalıdır. Əgər yol polisinin səlahiyyətində olan vəzifələr bu cür icra edilirsə, deməli birmənalı olaraq digər nazirlik əməkdaşları tərəfindən sənədlər müsadirə edilməməlidir. Hüquqşünas Bəhruz Bayramov isə deyir ki, bu görüntülər birbaşa olaraq həmin şəxsin hüquqlarının kobud tərzdə pozulmasıdır. Buna görə hətta cinayət məsuliyyəti də var. Sürücülərə, vətəndaşlara zor tətbiq etmək, ondan pul tələb eləmək qanunsuz olaraq, hədə-qorxu ilə pul tələb etmək, təhqir etmək, döymək birbaşa cinayət məsuliyyətidir. Eyni zamanda sürücünün və avtomobilinin sənədlərinin yararsız hala salınması da həmin şəxslərin cinayət məsuliyyəti daşıdığını göstərir. Qanunda da var ki, başqasının sənədlərini məhv etmək cinayət məsuliyyətinə səbəb olur. Mövzunu sabah da davam etdirəcəyik. Nəqliyyat Departamentinin rəsmisi Əmrah Cəfərov həmin işçilər barədə hansı tədbirlərin görüldüyünü məhz bizə danışacaq. Elvin Dəmirli, Ramin İsmailov, həftə sonu üçün. Hər halda ümid edirik ki, Nəqliyyat Departamentinin rəhbərliyi həqiqətən də bu görüntülər və hüquqsuzluğa aydınlıq gətirəcək və bu qolu zorluları cəzalandıracaq.